Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nadir Qafarzadənin oğlunun toy tarixi bəlli olub. Bir az axşam azı istinadən xəbər verir ki, bu haqda həmin zar verilişində müğənni Sevinç Səfərova deyib. O bildirib ki, Qafarzadənin oğlu Loğmanın toyu dekabrın 20-sində olacaq. Xalq artisti Təranə Muradova mənə zəng edib ki, bütün rəqsləri sənə toyda hədiyə edəcəm deyə Nadir söyləyib. Qeyd edək ki, Loğman Əntiqə adlı xanımla ailə qurmağa hazırlaşır. Bir neçə gün əvvəl sənətçi övladına nişan edib Allah xoşbəxt eləsin, amin, amin.